Salam dostlar, hər vaxtınız xeyr, necəsiz? İnşallah hər şey qaydasındadır. Deməli dostlar, bu günləri sizə qısa bir video çəkəcəm. Uber-dən bir gülünc bir hərəkətlə rastlaşdım, hansı ki, yəni mənasız bir şeydir. Demək, bu axırıncı videomu çəkdim, paylaşdım. Uber-də qardaşlar boykot eləyirdi. Hansı ki, vinilini sökdülər, reklamını sökdülər və onu paylaşım elədim. Onu paylaşım edəndən sonra görünür ki, Uber məni öz proqramında bloka salıb. Bloka salıb, yəni o qədər də önəmli deyil. Mən bu dəqiqə Uberlə də işləmirəm, heç işləməmişəm də. Sadəcə Uber yükləməkdə məqsədim o olub ki, bir dəfə yaxındır qardaşlar, izləyicilərim Uber-i test eləməyi xahiş eləmişdi. Ona görə yükləmişəm. Ümumiyyətlə, mənim telefonumda, yəni mən videolar çəkdiyim üçün mənim telefonumda Maxim də var, Bolt da var, Uber də var idi. Bütün taksi şirkətlərini Maxim dərəcədə yoxlayıram və düzgün olanını sizə çatdırıram. Bunların içində də Uber də var idi. Nəsə, sözü çox uzatmaq istəmirəm. Dünənləri axşam sadəcə marağa dedim bir Uber-ə baxım, gecə idi bu boşluq idi. Dedim bir Uber-ə baxım görüm Uber nə vəziyyətdədir. Açdım Uber-i və gördüm ki, blok olub. Əvvəl blokdaydım. Blokun bildirişi nə idi? Sadəcə foto nəzarətdən keçmək idi. Mənə SMS gəlirdi. Uber işlədən qardaşlar bilər, ayda bir dəfə foto nəzarətdən keçmək lazımdır. Bu dəfə açdım, gördüm 3 dənə blok səbəbləri yazılıb. Dedim görən nədir bu? Niyə blok olmuşum? İşləmirəm axı mən Uber-də. Nə kimi blok oluna bilərəm? Nəsə dostlar, indi onları sizə göstərəcəm. Çox gülünc bir vəziyyətdir. Marağa da yazmışam, hələ operator cavab verməyib ki, nə səbəbə görə mənim blok ediblər. Heç maraqlı da deyil, yəni Uber. Lazım olsa, yenə də başqa bir yolla da olsa qeyddən keçirəm. Yenə də proqram haqda və yaxud da nəsə məlumat, nəsə də kəşfiyyat xarakteri daşısa belə, yenə onları eləyərəm. O problem deyil. Onu işlətmədiyim bir şeydir. O qədər də narahat deyiləm. Sadəcə indi sizə onu göstərmək istəyirəm ki, nə səbəbə görə. Məli dostlar, bax, burada blok səbəbinə vururam. Burada əvvəl avtomobil foto nəzarət var idi. Buydu. Sonra çıxış imkanı bağlanıb, çıxış imkanı bağlanıb. Buna da vuranda gördüyünüz kimi baxın, burada yazır xidmət standartlarının pozulduğunu aşkarladığımız üçün avtomobiliniz ilə sifariş yerinə yetirə bilməzsiniz. Yenidən sifariş ala bilmək üçün avtomobili dəyişin və ya iradları aradan qaldırdıqdan sonra dəstək xidmətinə müraciət edin. Bu bir. Bir də bu ikinci problem. Xidmət qaydalarını pozduğunuz üçün daha xidmətimizdən sifariş yerinə yetirə bilməzsiniz. Bu da iki. Gördünüz dostlar, iki dənə bu səbəbdir. Buradan Uber-ə səslənmək istəyirəm. Hörmətli Uber, axı mən sizin xidmətinizdən istifadə eləməmişəm axı. Xidmətinizdən istifadə də eləmirəm. Necə ki, mən xidmət qaydalarını poza bilərəm? Sadəcə mənə maraqlı olan budur. Yəni, sizinlə işləmək mənim üçün o qədər də önəmli deyil. Sadəcə səbəbini bilirəm nəyə görə blok atmışsınız. Ona görə ki, mən sizə qarşı video paylaşdım və bu videonun qarşılığında məni blok atdınız. Atdınız. Ona görə də elə burada bilinir ki, siz sağlam rəqabət apara bilmirsiniz. Kim ki, haqqını tələb edir, kim ki, belə deyim də, düzgünlüyü tələb eləyir, siz o işçini işdən çıxardırsınız. Buradan bütün dostlara, bütün taksi sürücülərinə səslənmək istəyirəm. Baxın, bu günləri siz Uber-də işləyirsiniz, qəpik quruşa, bir qul kimi. Və səhərsi gün siz internetdə olun, çox böyük ehtimal ofisə gedin, bir haqqınızı tələb edin. Bir nəsə istəyin, sizi də sırazı bloka salacaqlar. Bu o deməkdir ki, Uber üçün sürücü heç nədir. Yəni qəpik. Apar tolla. Yəni sürücü bunlar üçün önəmli deyil də. Bunlar üçün pul önəmlidir. Əgər sürücü önəmli olsaydı, sürücülərin fikirləri onlara dəyərli olardı. Bu qədər dostlar. Mən artıq bir şey deyə bilmirəm, demək də istəmirəm. Çünki önəmli bir şirkət deyil mənim üçün. Heç əməkdaşlıq elədiyim bir şirkət də deyil. Bundan sonra da eləməyəcəm.
Əksinə bundan sonra Uber haqda tam reallıqları sizə çatdıracam. Yerə gəlsə başqa cür qeydiyyatdan keçəcəm. Yenə də sizdəki Uber'dəki bərbat vəziyyətləri hamısını sizə çatdıracam. Bura qədər dostlar. Buradan da Uber'ə salamlar. Məni blok edən qardaşdır və yaxud da xanımdır. Ona da təşəkkürümü bildirirəm. Yəni çalışın, düzgün işləyin. Haqqı deyən, düzgün deyən insanlar blok eləməyə ehtiyac yoxdur. Birinci, öz səhvinizi düzəldin. Qiymətlərinizi qaldırın, faizlərinizi endirin. Yəni, çox getməz bu. İnşallah da getməyəcək. Hələlik, özünüzə yaxşı baxın, görüşərik. İnşallah tezliklə taksi videoları gələcək. Oh,